Cəmiyyətdə ağ ölüm kimi qəbul edilən, bəşər övladını baş bəlasına çevrilən, əhalinin daha doğrusu gənc nəslin bir qismində sonsuz maraq doğuran, aludəçilik yaradan, müalicəsi olduqca çətin və uzun müddət tələb edən, insan cəmiyyətinin mənəvi və əxlaqi dəyərlərinə böyük zərbə vuran narkotik vasitələr, onların qanunsuz dövriyyəsi, istifadəsi, satışı, ümumiyyətlə narkomanlıq ən ağırlı problemlərdən, qorxulu vərdişlərdən birinə çevrilib. Ağ ölümlə mübarizə hamımızın vətəndaşlıq borcudur. Elə Azərbaycan Dövlət Akademik Musiqili Teatrı da mövsümün 7-ci və sonuncu premyerasını məhz narkomaniyaya qarşı mübarizəyə həsr edib. İlahi, kəş məni bu yer üzündə bir öz qədəmə tuş eləyəydin, lap məni adam yox, quş eləyəydin. Lap belə bir qara daş eləyəydin. Məni bu adama sən necə qaydan? İlahi, al məni bunun əlindən. İlahi, al məni bunun əlindən. Azərbaycan Dövlət Akademik Musiqili Teatrı, premyeraların paradı festivalı çərçivəsində sənət sevərləri növbəti Məchul Pilləkan adlı balet tamaşasının premyerasına topladı. Bəşəriyyətin ən qorxulu bəlası olan narkomaniya, eyni zamanda zərərli vərdişlərə qarşı bir təbliğat vasitəsi kimi nəzərdə tutulan bu səhnə əsərinin quruluşçu baletmeisteri, həm də baş rolun ifaçısı gənc balet artisti Məhəmməd Abdullayev, quruluşçu rejissoru Samir Qulamov, quruluşçu rəssamı teatrın baş rəssamı Vüsal Rəhimdir. Məchul Pilləkanın ideya müəllifi və bədii rəhbəri Akademik Musiqili Teatrın direktoru, əməkdar incəsənət xadimi, sənətşünaslıq üzrə fəlsəfə doktoru Əli Qismət Lalayevdir. Gənclərə bir örnək və ismarıç xarakteri daşıyan bu balet tamaşanın süjet xəttində pis vərdişlərə düçar olmuş bir gəncin bütün maniyələrə baxmayaraq, ağ ölümlə mübarizəsi və sonda xeyir və şər qüvvələrin çəkişməsi fonunda iradəsinin təntənəsi nümayiş olunur. Tamaşada əsas rolu əməkdar artist Viktoriya Şahmuradova, solo partiyaları isə Məhəmməd Abdullayevlə yanaşı balet artisti Roman Krasnov oynayır. Kütləvi səhnələrdə teatrın balet trupasının digər üzvləri Aynur Əsgər və Rəbiyə Əliyeva, Röyə Mehrəlizadə, Elvira Əzizova, Anna Cabbarova, İlona Semintsova, Aygül Həsənova, İranə Kərimova, Kamran Həsənov və Yağub Bayramov çıxış edirlər. Bu tamaşanın tamaşaçılara xüsusi bir mesajı vardır. Bu mesaj da ki, ondan ibarətdir ki, zərərli vərdişlərə düşmüş insanlara bir işıq, bir ümid olmaqdır. Düşünürəm ki, bu tamaşanı izləyən hər bir gənc, hər bir insan bu tamaşadan özünə nəsə bir örnək götürəcək. Düşünürəm ki, bu tamaşa uğurlu olar. İnşallah və növbəti tamaşalarda görüşmək ümidilə. Teatrın belə bir proyekti oldu ki, Əli Qismət Lalayev tərəfindən teatrımızın direktoru və əməkdən cinsən tradımı dedi ki, bəlkə bunu narkomaniya qarşı mübarizə üslubunda bir, yəni bir mesaj kimi verik bu tamaşanı hazırlayaq və tamaşanın biz bütün motivini dəyişdik və belə bir fəlsəfə ilə yanaşdıq ki, narkomaniyadan qurtulmaq lazımdır, bu böyük bir bəladır. Qəhrəmanımız da narkomaniyadan sonunda qurtula bilir. Yəni bu bir gənclərə bir mesaj idi. Qurtula bilərsiniz. Düzələ bilərsiniz, cəmiyyətə yenidən bir sağlam, normal bir vətəndaş kimi qayıda bilərsiniz. Səhnə əsərində xarici bəstəkarların musiqilərindən, eyni zamanda əməkdar artist Sevda Ələkbərzadənin ifasında Getmə Getmə mahnısından istifadə edilib. Həmçinin Samir Qulamovun ifasında xalq şairi Ramiz Rövşənin şeirlərindən ibarət kompozisiyada səsləndirilir. Qeyd edək ki, Məchul Pilləkan balet tamaşası Azərbaycan Dövlət Akademik Musiqili Teatrının mövsüm ərzində təqdim etdiyi 7-ci və sonuncu premyerası idi.